Qobo Park yaşayış kompleksində birinci mərhələdə 1026, ikinci mərhələdə isə 1300 məcburi köçkün ailəsi mənzillə təmin olunub. Bunu qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev keçirdiyi mətbuat konferansında dedi. Komitə sədri bildirdi ki, tikinti işləri özəl şirkət tərəfindən aparılıb. Onun sözlərinə görə, əgər Dövlət Komitəsinin tikdiyi yaşayış komplekslərində mənzillər yalnız mətbəx avadanlıqları ilə təmin olunursa, özəl şirkətin inşa etdiyi binalarda mənzillər mətbəx mebeli ilə təmin olunub, ev sahiblərinə soyuducu hədiyyə edilib. Rövşən Rzayev qeyd etdi ki, bu il 6000 məcburi köçkün ailəsinə mənzillər veriləcək. Yaxın günlərdə Şirvan şəhərində 685 ailəlik qəsəbəmiz təhvil veriləcək, 146 ailəlik fərdi evlər Beyləqan rayonunda tikilib artıq köçkünlərə təhvil verilib və hal-hazırda orada yaşayış davam etdirilir. Göyçay rayonunda bir binamız var, təhvil verilməyə hazırdır. Göygöl rayonunda qəsəbəmiz tikilir. Ucar rayonunda qəsəbəmiz tikilir. Və Kürdəmirdə artıq bir aydan bəlkə biraz çox digər qəsəbəmiz 560 ailədən yuxarı bir qəsəbəmiz də Kürdəmirdə yaxın günlərdə təhvil veriləcəkdir. Bu ilə olan bizim deməli əvvəlcədən layihələndirilmiş komitənin planlarına uyğun artıq tikilməkdə olan qəsəbələrimiz. Gələn il üçün təbii ki, bütün bizim komitə tərəfindən təkliflərimiz hazırdır. Harda, nə qədər olacaq bunların hamısını biz bilirik. Komitə sədri dedi ki, evlər ilkin olaraq ağır şəraitdə yaşayan məcburi köçkünlərə verilir. Mənzillərin paylanılması ilə bağlı komissiya fəaliyyət göstərir. Əsasən, köçürülmə prosesləri, köçürülmə obyektləri ağır şəraitdə yaşayan yataqxanalarda, inzibati binalarda, məktəblərdə, bağçalarda, pansiyonatlarda, sanatoriyalarda, yarım tikililərdə yaşayan köçkünlərimizin köçürülmə prosesinə biz daha çox üstünlük veririk. Tapşırıqlar bu istiqamətdə verilib. Bilirsiniz ki, Mehriban xanımın tapşırığına uyğun, möhtərəm cənab prezidentin tapşırıqlarına uyğun, Bakı şəhərində zirzəmilərdə yaşayan məcburi köçkünləri 300 ailəyə qədər ailəni birinci Qobu Parkda biz artıq onların hamısını yeni mənzillərə köçütmüşük. Təəssüflər olsun ki, ayrı-ayrı ünvanlarda, büyünlərdə belə hallar var. Biz çalışırıq, axtarırıq, araşdırırıq və həmin insanlara o vəziyyətdən çıxmaqdan ötəri bütün lazımı dövlətin imkanlarından istifadə edib verəcəyik. 23 mindən 24 min ailəyə yaxın məcburi köçkünlər bu dediyimiz ağır şəraitdə yaşayırlar hələ də. Rövşən Rzayev bildirdi ki, 2003-cü ildən bugünə dək Prezident İlham Əliyev qaçqınların və məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması, onların məşğulluğunun təmin edilməsi ilə bağlı xeyli fərman və sərəncam imzalayıb bir çox proqramlar qəbul edilib. Prezident İlham Əliyevin hələ 2003-cü ildə elan etdiyi kimi qısa müddətdə bütün çadır düşərgələri ləğv edilib.